Salamlar, hər biriniz xoş gördük. Bu video dərs zamanında tənliklər sisteminin həllini araşdırılmasına aid test nümunələrinin izahını verəcəm. İlk növbədə mən qayda izahını keçirmişdim. Əgər bu videonu izləməmişsinizsə aşağıda qeyd etdiyim linkə daxil olub qayda izahını birinci növbədə izləyin. Daha sonra gəlib test izahına baxarsınız. Burada mən vaxtımız çox itməsində hər bir qaydaya aid dim test toplu birinci hissədə test nümunələrini və əlavə olaraq burada digər formalarda bir test nümunəsi də qeyd eləmişəm. Mövzunu izah edərkən birinci yeganə həlli olan qaydanı izah eləmişdim. Ona görə də testlərdə də birinci yeganə həlli, yəni bir həlli olan qaydanın izahını verəcəm. Ümumi şəkildə bir daha xatırlatma aparım ki, tənliyimiz AX topla B1 bərabər C, A1X topla B1Y bərabər C1 şəklində olmalıdır. Yəni bizim sistem ifadəmiz, iki dəyişənli xətti tənliklər sistemimiz birinci X sonra Y sonra C gəlməlidir. X, Y, C, yəni aşağıda da eyni formada təkrarlanmalıdır. Burada görürük ki, birinci nömrəli misalda birinci gəlir Y, sonra X, sonra da C. Birinci yer dəyişmə aparaq. 8X üstəgəl Y bərabərdir 7. 8X bu yana gələndə müsbətdir. Y də müsbət olduğunu görə toplama yazdım. Bu aşağıda da Kx üstəgəl Y bərabərdir 3 və bu formada ümumi şəklə saldıqdan sonra biz qaydanı tətbiq edə bilərik. Misal üçün burada C bu tərəfdə olsaydı, Y digər tərəfdə olsaydı qaydanı tətbiq etsək təbii ki düzgün cavab əldə etməyəsiniz. İlk növbədə çalışın ümumi formaya salın. Birinci X sonra Y sonra da C gəlməlidir. Yeganə həllimizdə bizə C maraqlı deyil. A böl A1 fərqlidir. B böl B1 şərtini ödəməlidir. Burada A X'in qarşısına yazılan ədəd 8'dir. 8 bölünsün. Aşağıdaki A K bərabər deyil. Y karşısında olan ifadə 1. Digər Y karşısında olan ifadə yenə 1. 1 böl 1 1'e bərabərdir və yaxud da bir çarpası vurma aparsa K fərqlidir. 8 cavabını əldə etmiş oluruq. Bəs bu nə deməkdir? Cavablarda eləcə K fərqli 8 qeyd oluna bilər. Amma siz ümumi şəkildə bilməlisiniz ki, burada verilən tənliklər sisteminin yeganə həlli olması üçün K 8-dən fərqli ədədlər almalıdır. Biz ədəd oxunda 8-dən fərqli ədədlər necə qeyd edə bilərik? 8'i götürmür, içi boşdur və müsbət sonsuzluq da götürə bilər. Eyni zamanda mənfi sonsuzluq da götürə bilər. Bu testin cavabını K fərqli 8'də qeyd oluna bilər. Belə də yaza bilər. Mənfi sonsuzluq 8 birləşir 8 müsbət sonsuzluq. Yəni bu iki dəyişənli xətti tənliklər sisteminin yeganə həlli olması üçün mənfi sonsuzluq 8, yəni 8-dən fərqli bütün qiymətlər 8 müsbət sonsuzluq cavabını əldə etmiş oluruq. Cavab variantlarında K fərqli 8-də qeyd oluna bilər. Bu formada da qeyd oluna bilər. Bu oldu yeganə həllinin araşdırılmasının həll üsulları. İkinci gəlir tənliklər sistemində nə var? Sonsuz sayda həlli var. Görürük ki, X üstəgəl MY bərabər 2, 3X çıx 2Y bərabər 6 şəklində ifadə verilibdir. Burada birinci X sonra Y sonra C gəlir. Aşağıda da eyni formada. Onda biz rahatlıqla qaydanı tətbiq edə bilərik. X'in qarşısında yazılan ədəd A'dır, yəni 1 bölünsün. Digər X'in qarşısında yazılan ifadə 3'dür, bərabərdir. Y qarşısında olan ifadə M'dir. Aşağıdaki Y qarşısında olan 2 değil, mənfi 2'dir. O mənfini unutmayın. Mənfi 2 bərabərdir. Bu da 2 bölünsün 6'ya. Bu formada yazılan tənliklərdə biz istəsək bu tərəf hesablaya bilərik. İstəsək bu tərəfi hesablaya bilərik. Eyni cavab əldə etmiş oluruq. Belə çarpaz vurma aparsa M vur 3, 3M bərabərdir. 1 vur mənfi 2, mənfi 2'ye. M də bərabərdir mənfi 2 böl 3. Yəni mənfi 3'də 2. Cavabımız mənfi 3'də 2'dir. Digər tərəfi də hesablasaq M vur 6, 6M bərabərdir. Mənfi 2 vur 2, mənfi 4. M bərabərdir mənfi 4 bölünsün 6'ya. İxtisar aparsa o da bərabərdir mənfi 3'də 2'ye. Eyni cavab əldə etmiş olduq. İstəsək bu tərəf, istəsək bu tərəf hesablasaq cavab eyni alınacaq. Nə var? Tənliklər sisteminin sonsuz sayda həlli var. M'in mənfi 3'də 2 qiymətində sonsuz sayda həlli olacaqdır. Növbəti misalımızda tənliklər sisteminin nə var? Həlli yoxdur soruşur. Yenə də baxırıq ifadəyə AX 2x, 8y, AY, 3, 5. Yəni birinci X sonra Y sonra C gəldiyinə görə hər iki tənliyimizi artıq rahatlıqla biz qaydanı tətbiq edə bilərik. Burada onda A bölünsün 2 bərabərdir. 8 bölünsün A bərabər deyil. 3 böl 5 ifadəsini yazırıq. Biz görürük ki bu hissə bərabərdir, bu hissə isə bərabər deyil. Bərabər deyilsə o bir tərəflə işimiz yoxdur. Sadəcə olaraq bu tərəfi hesablamalıyıq. Burada çarpaz vurma aparsa A vura A kvadratı bərabərdir 8 vur 2 16'ya. A da bərabərdir plus minus 4. Yəni kök 16'dan plus minus 4 olarak qeyd edə bilərik. Bu misal şərtində qeyd olunmuşdur ki, xətti tənliklər sisteminin hansı müsbət qiymətində həlli yoxdur.
Cavablar arasında mənfi 4 də qeyd olunub, müsbət 4 də qeyd olunubdur. Misal şərtində hansı müsbət qiymətində qeyd olunduğuna görə müsbət 4'ü cavab olaraq götürəcəyik. Nəyə görə hər ikisini qeyd elədim? Çox zaman soruşur ki, tənliklər sistemini həll edin və tənlik köklərinin hasilini tapın, cəmini tapın, sayını tapın. Ona görə də mən hər ikisini yazdım. Amma misalımızın şərtində hansı müsbət qiyməti yazılmışdır? Müsbət sözünün altına xətt çəkirsiniz. Birinci misalımız bu idi elə. Amma qayda izahında 3-cü gəldiyinə görə 3-cü yerdə izah elədim. Diqqətli olun, cavab tapırsınız. Ondan sonrası da var. Yəni müsbət deyir, mənfi deyir, sayı deyir, neçə dənə olduğunu, onların hasili deyir, cəmi deyir. Onlara mütləq şəkildə diqqət yetirin. O qədər əziyyət çəkib işləyirsiniz, sonda cavabı səhv yazırsınız. Məsələn, orada yazılıb da tənliyin neçə həlli var? 2 həlli var. Baxırsan cavab 4'dür. Hə, mənim 4 yazdım. Neçə həlli olduğunu soruşur. Siz 2 qeyd eləməlisiniz orada və yaxud da hasilində, cəmində və s. Növbəti misalımızda belə bir tənlik qeyd olunub. 5x çıxılsın 3 y bərabərdir 10, 5x çıxılsın 3 y bərabərdir 7. Soruşur ki, tənliklər sisteminin yəni neçə həlli var? Burada biz bu 3 qaydanı tətbiq edirik. Hansı şərt ödənsə o qədər həlli olacaq. Qaydaya görə A bölünsün x, y, c olduğuna görə artıq tətbiq edə bilərik. 5 bölünsün 5 bərabərdir. Mənfi 3 bölünsün mənfi 3 bərabərdir. 10 böl 7 olarak qeyd edirəm. Görürük ki 5 böl 5 1'e bərabərdir. Mənfi 3'ü mənfi 3'e böləndə 1'e bərabərdir. Bu artıq bərabər deyil 10 böl 7 və yaxud da 1 tam 7'də 3 deyə qeyd edə bilərik. Biz görürük ki baştan iki ifade bərabərdir, sonuncusu bərabər deyil. Gəlib baxırıq birinci ifadəmizdə 1,50 olması üçün elə birincidən fərqlidir olmalıydı. Bu olmadı. Sonsuz sayda 50 olması üçün hamısı bərabər olmalıdır. Və axırıncısına baxırıq. Şərtdə birincisində bərabər, daha sonra bərabər deyil. Elə bu qaydanı ödədik. Ona görə də bu tənliyin həlli yoxdur deyə qeyd edirik. Tənliklər sistemi həllini araşdırdıq. Tənliyin həlli yoxdur deyə yazırıq. Növbəti misalımızda belə bu formada qeyd olunubdur. Burada soruşur, həlli yoxdur. Bizə maraqlı deyil. Yəni həlli yoxdur, həlli var, sonsuz sayda həlli var. Həlli araşdırılması artıq bilirik biz. Ümumi şəkildə nəyə görə bunu qeyd elədim? Görürük ki biz y bərabərdir, mənfi 3x topla 2 qeyd olunubdur. Birinci növbədə x gəlməlidir. Sonra y, sonra c. Ona görə x'i bu tərəfə keçirməliyik. Bərabər deyə bu formada qeyd olunur və burada yazılır. Mənfi 3x'i bu yana keçirsək 3x olur. Üstəgəl y bərabərdir 2'ye. Aşağıda da mənfi kök bx'i bu yana keçirəndə kök bx üstəgəl y bərabərdir mənfi 4 cavabını əldə edirik. Və burada deyəsən soruşmuşdur. Tənliklər sistemi həlli yoxdur. Həlli yoxdur qaydasına görə 3 böl kök b bərabərdir y qarşısına 1 böl aşağıdakı y qarşısına 1 bərabər deyil 2 böl mənfi 4. Həlli yoxdur şərtinə görə bərabər deyil tərəfini hesablamırıq. Sadəcə bu tərəfi hesablayırıq. Çarpaz vuranda kök b bərabərdir 3 cavabını əldə edirik və düşünürük ki kökün içində neçə olsa 3 çıxır. Təbii ki 9 və yaxud da kvadratı yüksəldirik. Kök b'ni kvadratı yüksəltsək b alınır və 3'də kvadratı yüksəltsək 9 alınır. B bərabərdir 9 qiymətində xətti tənliklər sisteminin həlli yoxdur deyə qeyd edə bilərik. Bu şərtə görə dəyişir. Mən ümumi şəkildə yazmaq istədim ki, mənfi 3x'i bu yana keçirdək, y olduğu kimi saxladıq, amma yer dəyişmə apardı. C-ni isə öz yerində saxladıq. Mütləq şəkildə bu tənliklər sistemi həllini araşdırılmasına ümumi forma bu şəkildə salmalısınız ki, siz tənliklər sistemi həllini araşdırılmasının, tənliklərin həllində doğru cavab əldə edəsiniz. Əgər x, y, c'lər, y'lər dəyişmiş olsa, bu qaydaları tətbiq etsə cavab mütləq tapacaqsınız, amma doğru cavab olmayacaq. Mütləq şəkildə bu formada salınmalıdır. Ondan sonra bu qaydalar tətbiq olunmalıdır. Mövzu və test izahlarımız çox uzun və yorucu olmasın deyə bu şəkildə qısa formada qeyd edirəm. Sizlər bu videoların hamısını izləyin. Başa düşmədiniz, bu testlər olmasın, başqa testlər olsun. Suallarınız yaranarsa mütləq şəkildə əlaqə nömrələrimizə bütün suallarınızı göndərin. Mən də öz nömrəmdə bütün suallarınızı ətraflı şəkildə cavablandıracağım. Beləliklə bu mövzu və test izahlarında sonuna gəldik. İzləmədə qalın, videolarımızı bəyənməyi, paylaşmayı unutmayın. Növbəti videolarımızda görüşmək diləyilə. Sağ olun, salamat qalın.